Salam, dəyərli izləyicilər, səhifəmin oxucuları. Söz verdiyim kimi, bugündən başlayaraq hər axşam saat 21:00-dan bəzən indi, bugünkü gün biraz gecikdim. Bu saat axşam 9-dan hər gün seçki təşviqat rəsmən bitənə qədər, yəni cümə gününə qədər, ayın 7-si. Facebook səhifəmdən namizədliyimi təşviq etməyə çalışacağam. Daha öncə yazdığım kimi bu təşviqatda ilk həftə ancaq buklet paylandı, ikinci həftədən başlayaraq görüşlərə gedirik. Üçüncü həftə daha gür olacaq, həm flyerlər, həm görüşlər, həm canlı yayınlar. Mən ümid edirəm ki, görüntü və səs nisbətən ən azından məni anlayacağınız qədər keyfiyyətlidir. Üzürlü sayın mən. Bu işlərdə o qədər də başım çıxmır və məqsədim sizə görünüşümlə deyil, görüşlərimlə xoşunuza gəlin. İlk öncə məni tanımayanlar üçün, çünki indi səhifəmi izləyənlərin çoxusu məni tanıyır, amma tanımayanlar daha çoxdur. Bir neçə kəlmə özüm haqqımda deyim. Halkən paylaşdığımız bu bukletlərdə bu haqda da yazılıb. Adım Elkin Toruğlu Qədirli. Mən 16 saylı Yasamal Seçki Dairəsində namizədliyimi irəli sürmüşəm. Rəsmən öz təşəbbüsümlə seçkilərdə iştirak etdiyim sayılır. Bültendə də o cür yazılır. Ancaq mən tək deyiləm. Biz Real Partiyası olaraq Real Cümhuriyyətçilər İttifaqını qurduq. Koalisiyadır, seçki blokudur. Düzdür, rəsmən qeydiyyatda olmadığımız üçün bültendə onun adını görməyəcəksiniz. Amma biz 31 namizədlə iştirak edirik seçkilərdə. Əsasən böyük şəhərlərdə, Bakıda, Sumqayıtda, Gəncədə. Amma bəzi bölgələrdə də namizədlərimiz var. Mən 16 saylı Yasamal Seçki Dairəsində namizədim. Bakıda doğulmuşum 1972-ci ildə. Bütün ömrüm Yasamal rayonunda keçib. O vaxt Sovet vaxtı Oktyabr rayonu adlanırdı. Ələsgər Ələkbərov küçəsi 547-ci məhəllə. 225 saylı məktəbi bitirmişəm. 10 il orada okumuşam. Daha sonra Bakı Dövlət Universitetində 5 il tələbə olmuşam. Ondan sonra 13 il orada müəllim olmuşam. Dərs demişəm. Hüquq fakültəsində, Beynəlxalq münasibətlər fakültəsində. İndi harada dərs dediyim fəndən proqramda var idisə, orada dərs demişəm Azərbaycan bölməsində. Hakikaten ki, özüm Rus sektorunda təhsil almışam. Bütün uşaq bağçasından tutmuş, 2 il uşaq bağçası, 10 il orta məktəb, 5 il universitet, yani üst üste 17 il tam Rus dilli bir təhsildir. Bunu demeye de bilərdim ama Bakıda özellikle Yasamal rayonunda bunu soruşanlar olur. Hatta haralısan olduğumu, hatta haralısan sualını verenler olur. İnsanlar maraqlanmaq istəyirlər, anlamaq istəyirlər. Çünki yekunda siyasətçilər hər şey, hamısı özü mən haqqında konuşur. Belə eləyəcəm, belə eləyəcəm, belə olacaq, belə olmuşam. Amma seçici səs verəndə yalnız özününkü saydığı adama səs verəcək yekunda. Ona görə mən də biraz məcbur olursan insanlarla görüşdə, biraz keçmiş haqqında, bəlkə hətta ortaq xatirələrdir. Yaşadığımız küçələr, məhəllələr, okuduğumuz məktəblər, ortaq tanışlar tapılır çoxlu. Mühəmmiyyətcə hesab edirəm ki, ortaq xatirələr çox önəmlidir. Biz buna demək olar ki, diqqət ayırmırıq. Amma ortaq xatirələr milli birliyi formalaşdıran amillərdən biridir. Beləcə də siyasi kimliyi formalaşdıran amillərdən biridir. Bizim cəmiyyət və seçici öz təcrübəmdən deyirəm. Çox da ideoloji söhbətlərə həvəsli olmur əksəriyyət. Bunu bütün ölkələr haqqında aşağı yuxarı demək olar, amma bizdə partiyaların tanıqlığı olmadığına görə, partiya sistemi güclü olmadığına görə və namizəd özəlliklə müstəqil namizəd öz siyasi kimliyini mütləq hansısa bir şəkildə izah etməli olur. Və bu, qaçılmaz olaraq ideoloji söhbətlərə gətirib çıxarır ki, məsələ ideoloji söhbətə keçən kimi də seçici hardasa marağını itirir.
Çünki seçici daha çox namizədin özü haqqında bilgi almaq istəyir. Buna görə məcbur olursan, bax, bu ortaq xatirələrə getməyə, keçmişin haqqında danışmağa, oxuduğun məktəb, yaşadığın şəhər, məhəllə. Yaşlı nəsil xüsusilə bu söhbətləri xoşlayır. Yəni, anlaşılandır. Bununla belə bəzi elə çətinliklər olur ki, məsələn, sən gözləmirsən. Deyək ki, 16 saylı yasamal seçki dairəsində hələ daha bilmə hərəm obligatlar olduğunu hesab edənlər var. Mən bunu gördüm. Yəni, dəyərli seçicilər, siyasətlə bu dərəcədə maraqlanmamaq olmaz. Yəni, bu artıq anlayıram, bizim siyasətlə maraqlı deyil. Bizdə olan o bizim, hətta mənim üzümdə o qədər də maraqlı bir insanlar deyilik. Amma siyasətlə maraqlanmamağın da bir dərəcəsi var məncə. Yəni, Abil Məhərrəmovun hələ də 16 saylı dairənin deputatı olduğunu düşünmək bu çox təhlükəlidir. Elə buradan da o biri söhbətlər qaynaqlanır. Seçki boş şeydir. Seçki nə həll edir ki, bu sizin nəyinizə lazımdır. Siz də gedib başqaları kimi öz biznesini quracaqsınız, nə bilim, rüşvət alacaqsınız. Çox eşidirəm mən bu sualları. Məni tanımayanlar tərəfindən verilir. Qınanılası deyil. Sistem elədir ki, insanlar doğrudan da dəfələrlə aldadılır. Amma eyni zamanda aldadılmaq üçün də şəraiti insanlar özləri yaradır. Bax, mən artıq özümə səs istəmək yerinə daha çox seçkilərin özünü təşviq etməyə məcbur oluram ki, insanlar gəlsin, səs versin. Elə bugünkü söhbəti, məsələn, daha çox bunun üzərində qurmaq istəyir. Konkret özümü təşviq etmək üçün bundan sonraki canlı yayınlarda vaxt ayırmağı düşünürəm. Amma burada daha çox insana açıla bilirəmsə, əgər bu canlı yayında və yaxud canlı yayında sonradan baxa biləcək insanlar da paylaşsınlar bir-birini. Seçkiyə mütləq gəlmək lazım. Səslər uğurlanır, deyir çoxsu, amma gəlməyənlərin səsi uğurlanır, bunu biləsiniz. Gələnlərin səsi sayılır. Amma gəlməyənlər o qədər çoxdur ki, onların səsini uğurlamaq çox asan. Və bütün bu karusellər, nə bilim, planlar, bunlar məhz o gəlməyənlərin səsini almağın yollarından birisi, o qutuya, o kağızlara doldurmaq. Siyasətçinin əsas işi vətəndaşı, yəni seçicini, səsini qazanmaqdır, bu aydın məsələdir, seçkilərdə budur. Amma seçkilərin səsini pulla almaq istəyənlər də var. Siz onları hər dairədə yəni ki, görürsünüz, mən artıq artıq hər kəsə səslənirəm qurumu. Bir də göz dairəmi deyil. Pul yaxşı şeydir və yaxşı seçki kampaniyası çox pul tələb edir. Demokratik seçki ucuz başa gələn bir şeydir. Lakin bizim sistemdə, ölkəmizin indiki durumunda bunun çox mənfi fəsadları olur. Zəngin adamlar, varlı insanlar nədənsə seçicilərin nəqd pulla ala biləcək, səsinin nəqd pulla ala biləcəyini düşünürlər. Bu işlərə girişirlər. Nəmə asfalt çəkmək, kanalizasiya düzəltmək, lift quraşdırmaq, seçicinin nisiyyə dəftərlərini bağlamaq, hətta 10 manatdan, 20 manatdan verib seçiciləri seçki günündə məntəqələrə gətirmək. Əziz seçicilər, birincisi bilin, bunlar hamısı qanunsuz. Namizəd bu işləri görə bilməz. İkincisi, görülən işlərin bəzilərini yaxşı hesab edirsinizsə də, məsələn, asfalt, kanalizasiya, təqiqətən var adamlar bunların hamısını eləyir, ona pul verir. Amma onu da bilin ki, o namizədlə sizin, əgər ictimai müqavilə kimi baxsaq, anlaşmanız fevralın 9-undan 10-una keçən gecə bitəcək. Çünki o sizin pulunu, səsinizi nəqd alır, o siyasi düşünmür, siyasi davranmır və artıq sizə, özünü sizə borclu saymır. O ki, deyir sizə deputatın üzünü 5 ildir görmür, 5 il bundan əvvəl gəldi asfalt çəkdirlər, neynirdi, ondan sonra iş qəbuluna da düşə bilmək. Və bunlar hamısı bunun hesabına. Səsinizi, konstitusion haqqınız olan səsinizi maddi vərlərə və yaxud hətta pullu xidmətlərə satmayın. Bu qanunsuzdur, təkrar edin. Ayrıca, baxın, əgər bu adamlar, həqiqətən bu varlı adamlar, mən hesab edirəm ki, varlı insanların da siyasətdə iştirakı çox önəmlidir. Amma onların siyasi davranıb davranmamağını anlamaq istəyirsinizsə, başqa bir şey nəzərə salın, diqqətə yetir. Bu qədər pula əslində onlar efir vaxtı ala bilərdilər də. Efir vaxtı televiziyada, yəni çox baxadır. Məsələn, mən və mənim kimləri
Televiziyada efir vaxtı ala bilmərik. Saniyəsi 65 manat. 10 dəqiqə vaxt istəsəm gəlir 40.000 manata çıxır az qalır. 39.900 gərək. Prinsipcə belə baxanda hər seçiciyə 1 manatdan düşür. Ortalama 40.000 seçici var hərdə. Və bu namizədlər, bu pullu namizədlər ondan daha çox pul xərcləyirlər bəsin. Elədirsə, siyasi davranışın örneği bu ola bilər ki, onlar gedib efir vaxtı alardılar və öz pulları ilə seçicilərə səslənərdilər. Hansı bir çağırış edərdilər. Özlərini təşviq edərdilər, planlarından, proqramlarından danışardılar, siyasi vədlər verərdilər. Ama hiç görürsünüz, televiziyada efir vaxtı alan yoxdur. Niyə? Çünki çoxsunun deməyə sözü yox. Bax, o pullarında. Siyasi düşüncəsi yoxdur. İqtisadi baxışları yoxdur. Hüququ bilmirlər, heç ona dəyər də vermirlər. Amma gəlib, məsələn, sizdən səs istəyirlər. Özdə qanunverici orqana düşüb, orada hansı anlayışla, hansı dünya görüşünlə qanun qəbul edəcəklər. O, heç bilmir. Mənim əsas istəyim odur ki, siz seçici olaraq özünüzə inanasınız. Verdiyiniz səsi və seçkini bir dövrdə boş bir şey saymayasınız. Yarım saat uzaq başı evdən çıxıb məntəqəyə qalib səs verməyiniz vaxt alacaq. O vaxtı siz məntəqəyə gəlməməklə başqa şeyə sərf edə bilərsiniz təbii ki. Və bununla o 30 dəqiqəni ya hər nəsə qazanmış saya bilərsiniz özünüz. Ola bilər. Siz 30 dəqiqə qazanarsa zaman yerində 5 il itirirsiniz. Çünki unutmayın ki, yaxın 5 il ərzində ölkədə seçki olmayacaq. Yəni, konstitusion müddətləri götürürəm mən. Bələdiyyə seçkiləri buraxıb, bu yaxınlarda oldu indi parlament seçkiləri. Parlament seçkiləri, prezident seçkiləri də son konstitusiya dəyişikliyindən sonra və erkən seçkilərdən sonra. Yəni, hamısı 225-ci ilə qədər çəkəcək bulanır. Və siz yarım saatınızı qazanıb deyə düşünsəniz, ortada o 5 iliniz boşa gedir. Bu dəfə mənim gümanım budur. Seçki başqa seçkilər kimi olmayacaq. İndi sırf namizəd olduğuma görə demirəm. Əslində, elə namizəd olduğuma görə də deyiləm. Hiss olunur bir çox səbəblərdən, həm hakimiyyətdə gedən dəyişikliklər, həm nəsil dəyişikliyi, həm adəti burada oturub müşahidə etdiyi dünyanın diqqəti, bölgədəki dəyişikliklər, bu hakimiyyət reputasiyasını dəyişmək istəyir, təmizləmək istəyir. Nisbətən məni o ana səliqəli seçki deyir ki, tam da demokratik kimi çıxmasın çox əsasız bir iddia olardı. Amma mən bunu 2016-cı ildən bu yana yazıram, o dəyişikliklər olandan sonra konstitusiya. Və orada yalnız bir, bütün gümanım bir əsas üzərində durur. 2016-cı ildə konstitusiyaya dəyişiklik ediləndə orada prezidentin parlamenti buraxmaq səlahiyyəti yazılıb. Mən ona da, o zaman da ona qarşı idim. Referendumda da onun əleyhinə səs verdim. Hüquqşünas kimi hesab edirəm ki, prezident respublikasında prezident parlamenti buraxa bilməz. Amma indi belə bir dəyişiklik elədilər. Farklı odur ki, prezidentin indi belə səlahiyyəti var. Və indi siz özünüz düşünün. Neyinir prezident o səlahiyyəti? Bax, yox uydu da. Əgər parlament bundan sonra da əvvəlki parlament kim olacaqsa, lal dinməz, heç nə bilməz bir insan yığını olarsa, yəni elə bir planları buydursa, parlament buraxmaq səlahiyyətini yenirlər. Mənim gümanım odur ki, parlamenti buraxmaq səlahiyyətini prezident riskləri idarə etmək üçün əlinə alıb, götürüb o konstitusiyanda iş. Çünki parlament seçkiləri daha yaxşı keçirilərsə, bir gün də yəqin ki, tam demokratik keçiriləcək və o zaman o parlament prezident üçün riskə çevrilə bilər. Və əvvəlki kimi seçki keçirmək artıq mümkün olmur. Çünki o əvvəlki klan klientalist sistemi dağılıb, əvvəlki deputatların çoxu ayrı-ayrı oligarxların adamları idi. O oligarxlar bir-bir vurulduqca o deputatlar gərəksiz oldu. Yeni parlament artıq başqa cür formalaşacağını düşünürəm. Başqa gerçəkliyi əks etdirəcəyini düşünürəm. Amma bu riskli bir şey. Onu seçib 5 il ona dözmək var. Söhbətdə prezidentin bu baxış bucağına düşürsək. Prezidentin parlamenti buraxmaq səlahiyyəti
Hər nə qədər mən onunla razı olmasam da, parlament seçkilərinin nisbətən, yenə hər düz bir söz tapıldı, yaxşı keçiləcəyini gümanı yaradır mənim. Və mən istəyirəm ki, siz də o cür baxasınız bu işə. Çünki sizin də rolunuz artır burada seçici olaraq. Siz bəyəndiyiniz namizədə gəlib səs versəniz, o namizədin seçilmə şansı əvvəlkindən daha çox. Və bu il az qala, nə bilim, çeşidli şayiələr gəzdirilir ortalıqda, nə bilim, siyahılar elan olunur filan. Mənim də adım var, yeri gəlmiş ki, o siyahıda. Göy artıq təyin olunmuşlar, yerləri hazır olunmuş adamlar var. Boş şeylərdir, buna inanmayın. Və ən azası, hərçənd ki, mənim öz payıma deyirəm, mənim adımın o siyahıda olmasının əslində mənim negativ reaksiyasını görməmişəm, əslində gülməli şeylər olur. Zəng eləyib təbrik edənlər olur. Etməyin belə bir şey. Heç kimin zəmanəti yox, heç kəsə heç bir söz verilməyin. Gəlin səsinizi verin. Siz səs versəniz, təkrar edirəm, arzuladığınız namizədin şansı daha çox olacaq. Ən azından mən 16 saylı seçki dairəsindəki seçicilərə səslənirəm. Çünki namizəd özüm buradan. Yenə qayıdım özümə, mən danışdığım kimi, mən bu dairəni yaxşı bilirəm. Özüm burada seçiciyəm bu dairədə. 225 saylı metr bitmişəm, universitet. Mən müəllim ailədə yaşamışam. Bu doğulmuşam. Müəllim işləmişəm. Mən bilirəm ki, bu dairə akademik dairə. Burada 5 universitet, akademiyanın çeşidli institutları, laboratoriyalar, kitabxanalar, xəstəxanalar, dövlət qurumları da var yeri gəlmişkən. Dövlət nazirliklər, dövlət komitələri, nazirliklər var. Yəni, bu dairənin seçiciləri, belə deyək də, müəllim-məmur sinifidir. Bu bir tərəfdən yaxşıdır, çünki seçicinin ortalama savad səviyyəsinin yüksək olduğunu bilir. Bir tərəfdən rahat deyil belə seçicilərlə, belə seçicilərin davranışını güman etmək, çünki onlar hamısı büdcədən pul alır. İnzibati resursdur, səsləri nə dərəcədə azad verəcəklər, seçimləri nə dərəcədə azad olacaq. Bunun gümanını qurmaq olmur. Amma mən nədənsə inanıram ki, özüm də müəllim olduğuma görə bu seçicini, bu çevrəni çox yaxşı tanıyıram. Şəxsən tanıdığım adamlar da çoxdur. Bəzilərinə tək-tək görüşürəm, bəzilərinə qrup görüşürəm. Akademiyyətçilərim, universitetin işçiləri var. Sosial ayrıca bəlkə də ola bilsin. Diqqət istəyir və hətta ona layiqdirlər. Mən də o çalışıram. Baxdım, olduğu dərə bu görüşlər keçirim onlarla. Amma bu sözləri deməklə mən hələ ki konkret işinə demirəm, çünki növbəti buraxılışlarda hissə-hissə böləcəm, həm suallarımızı qruplaşdıracaq. Bugün mən gün ərzində gələn sualları bəzilərini qruplaşdırmışam, çoxsu təhsil sahəsinə aiddir ki, bu da anlaşılandır. Dediyim ki, burada universitetlər var, akademiyanın institutları var. Burada çox maraqlıdır ki, 16 saylı seçki dairəsində ən azından mən imza toplayan da bunu gördüm. Mənə Rus seçiciləri imza verdilər. Özə daha həvəslə verdilər bu mənim üçün. Belə deyək də, xoş bir, necə deyəm, təsadüf deməzdim, amma gözləmədiyim bir hal oldu. Çünki Rus vətəndaşlarımızın seçkiyə marağını mən çox gördüm bu dairədə. Ola bilsin hətta İndi bir dəqiq Rus yaxud Rus dilli necə istəyirsiniz? Amma mən məhz Rusları nəzər tuturam. O cümlələrlə Rus dilləri yoxdur. Ola bilsin, onlar üçün də ayrıca bir Rus dilində bir canlı yayın etdim. Düşünürəm hatta günlərin birini yəqin ki, Rus dilindəki çıxışımı edəcəm. Yəni, çox maraqlı bir çevrədir. Burada kasıb nisbətən məhlələr var. Alatava, birinci Alatava. Mən orada iki dəfə ola getdim. Qapı-qapı gəzdim, indi qapı açanlar da sağ olsun, açmayanlar da, evdə olanlar da, mənə səs verir də, verəcəyini deyənlər də, verməyəcəyini deyənlər də. Hər kəs sağ olsun. Sonra mənim öz məktəbimin yanı, dağlı məhlələr kimi tanınan məhlələr. Orada indi çoxsu köçür artıq, çünki
həm bina evlər köhnədir, həm də yeni tikintilər gedir orada. Ona görə mənim öz məktəbim 225 saylı məktəbdə 2 məntəqə var. Amma demoqrafik duruma baxsaq, seçkin sayı o qədər də çox deyil. 18 yaşına çatmış insanların sayı ümumiyyətcə 4 nəfərdir mənim məktəbimdə səslənənlər. Yəni bu ilk dəfə mənim məktəbimdə səslənənlərin sayı cəmi 4 nəfərdir. O deməkdir ki, insanlar köçür oradan, ya köçürülür. Köçürülmə məsələsi daha çox 17 saylı yasamal keçmiş Sovetski adlanmış dairəyə aktual olsa da, mənim dairəmdə də, 16 saylı dairədə də o hissənin yuxarı tərəfi 16 saylı dairəyə düşür. Qədirli küçəsi, Mirzəqaliyev küçəsinin yuxarı hissəsi. Oradan insanların bir çox köçüb, faktiki ünvanı oradır, amma köçüblər. Əgər səsi keçici kimi 16 saylı dairədə səs verməlidirlər. Yəni, və nəhayət, çox varlı, zəngin bölgələrdə var, yeni tikili binalar. Yəni, qarışıq bir dairədir, bütün başqa dairələr olduğu üçün bəlkə də, amma elə dairələr var ki, orada homogen seçici kütləsi var və namizəd çox rahat o seçici kütləsini bir ünvan tapa bilir, ona bir mesaj seçə bilir. Burada çətindir. Bir yandan çox savadlı olan akademik şeylərə, bunlara məsələn, mən açığı yeni nəsə deməyi özümə yaraşdırmaram. Bununla belə sadəcə olaraq bir halda ki, bu yükün altına girirəm seçici kimi. Əlbət ki, o sahədə də xüsusi təkliflərim olacaq, bu haqda danışacağım. Ümumi, bax, o mülkiyyət məsələləri, qeydiyyatsız evlər, sökündülər, bunlar ümumi bir problemdir bizim dairədə, başqa dairələrə nisbətən o qədər çox olmasa da. Amma var insanları narahat edir. Bir saylı, birinci Alatavada mən görüşlər keçəndə, oradakı insanlar deyir ki, deyəsən, bizi də sökəcəklər və yaxud çökməyə hazırlaşırlar ki, məsələlərə, məsələ danışıblar, verir. İndi namizəd kimi konkret işinə deyə bilmərəm, onunla mağalanma deputat seçilər. Mənə səs versəniz, mən o məsələni deyətdə saxlamağa söz verirəm və oralara gəlib gedəcəm və təbii ki, məni tapmaq asan olacaq, özüm də bu dairədə yaşayacaq. Universiteti mən çox yaxşı bilirəm, içdən bilirəm, yəni bütün problemlərini bilirəm. Çünki 12 il özüm dərs demişim, ali təhsilinin necə qurulduğunu, necə idarə olduğunu, dərs yükü necə bölüşdürülüb, müəllimlərin maaşı, onun yetməzliyi, tələbələrin vəziyyəti. Mən bunların hamısını yaxşı bilirəm, çünki o çevrəyə qalmıyor. O çevrədə bu işdə çox təcrübəm var. Və mən indi istəyirəm ki, bu bilikdə bacarıqlarımı, eləcə də əgər azdan çoxdan bu sahədə hörmət qazanmışamsa, eyni zamanda qazandığım adı siyasətdə xərcləyəm, parlamentə seçilim və sizin orada təmsilçiniz olun ki, mən həqiqətən iddiam ancaq budur. Az öncə dedim televiziyada təşviqat üçün vaxtın 1 saniyəsi 65 manatdır. 10 dəqiqə danışmaq istəsən 40 min. Sən mən kimi və yaxud adamlarda okul yoxdur, ola da bilməlidir. Çünki mən müəllim işləmişəm. Mən müəllim işlədiyim illərdə dərsinin 1 saati 1000 manat idi köhnə pulun. İndiki qiymətlə 20 qat. Odur ki, əziz müəllimlər, mən sizi çox yaxşı anlayıram. Çünki özüm həm müəllim ailədə doğmuşam, yaşamışam, böyümüşəm, həm də özüm müəllim olmuşam. Hələ özümü də siyasətdə, mənə çox zaman qıvırlar ki, siyasətçi kimi yadırlar, müəllim kimi danışıram. Bunu irad kimi deyirlər, amma mən qəbul edirəm burada. Başqaları kimi, bir çoxları kimi siyasətdə özümü təcrübəli saymıram. Ona görə mən istəyirəm ki, biz birlikdə bu işin altına girək. Birlikdə bu məsuliyyəti bölüşək. Çünki yalnız siz mənə səs versəniz, mən deputat olacaqım. Mən başqa yollarla mənə çox şey təklif olunub vaxtıyla. Mən 47 yaşım var. Mənim fürsətlərim də olub, imkanlarım da olub. Yeri gəlsə, belə hakimiyyətin çevrəsində içində, hürmətim də olub da var, demək ki. Ancaq bu parlament elə işdi ki, o vəzifəni hökumət deyil, siz təyin edirsiniz. Mən o vəzifəni sizdən istəyirəm, dəyərli seçkilər.
Mən istəyirəm ki, siz mənə o vəzifəni verəsiniz ki, mən sizin üçün çalışam. Mən azadlığımı çox sevən adam. Zaten adımın mənası da odur. Erkin, qərim türk adıdır. Azad, müstəqil demək. Və necə deyərlər, adımla döyümüşəm, adımla da yaşayıram. Azadlığımı çox sevirəm. Və mən anlayıram ki, mən deputat olsam, mənim azadlığımın bir səs əlimdən gedəcək. Çünki vəzifə azadlıqdan məhrum etmənin legitim formalarından biridir. Adətən bunu həbs haqqında deyilir. İndi vəzifə də həbs olmasa da, amma o da adamın azadlığını məhdudlaşdırır. İstədiyin yerə gedə bilmirsən, çox şey deyə bilmirsən, rahat hətta geyinə bilmirsən, vaxt etməzsin. Qarşınıza adi görünəkdə çıxmışamsa, vəzifədə olanda gərək. O vəzifə uyğun dress code deyilir də bilənlər aydın. Yəni, hər şeydə sən artıq əvvəlki kimi azad olmuşsun. Yəni, mənim üçün vəzifə çox da arzulanan bir şey deyil. Elədirsə, niyə sizdən o vəzifəni istəyirəm? Çünki ola bilsin, buranın pafosuz demək olmur artıq. Ona görə üzülü sayın. Amma görünür, bu yaşına ala gəldiyim zamanda. Bəlli bir yaşa çatandan sonra adam özünü borclu saymağa başlayır. Gələcək nəsillər qarşısında, cəmiyyət qarşısında, xüsusilə bəlli bir bilgin, bacarığın varsa. Gənclikdə onu duymursan, gənclikdə düşünürsən ki, elə özüm üçün yaşayıram, özüm üçün qazanıram. Amma bəlli bir yaşa çatandan sonra, xüsusilə hörmət qazanandan sonra hesab edirsən ki, onu nəyəsə gərək xərcləyəsin. Amma mən indi özümü bu işə hazır saydım, əvvəllər hazır saydım. Düşünürdüm, bəlkə də olar, amma indi hazır saydım. Hesab edirəm ki, siz mənə səs versəniz, mənə vəzifə verməklə azadlığımı məhdudlaşdırsanız, mən sizə bilgim və bacarığım çərçivəsində xidmət edəcəm. Çünki vəzifə xidmətdir. Çox zaman siz namizədi seçərkən onun özəl keyfiyyətlərinə diqqət edirsiniz ki, bu sizin haqqınızdır. Amma bilin ki, siz ailə üzvü seçmişsiniz, siz dost seçmişsiniz, siz xidmətçi seçirsiniz. Bir adam seçirsiniz ki, o sizi, bax, o 40 min insanı, indi bizim dairədə 35.224 seçici var. Amma ortalama belə bölsək 40 min, belədir. O yuvarlaq rəqəmdir. Biz 40 min insanı bir deputat təmsil etmək iddiasına düşürdüm. Bir nəfər, bir namizəd deputat olmağı düşünərkən düşünməlidir ki, o 40 min insanı təmsil edəcək öz dairəsində. Amma biz real partiyası olaraq bilənlərə aid məlumdur. Şəhərimizdə seçkili mer təsisatını yaratmaq, qurmaq üçün, eləcə də böyük şəhər bələdiyyəsini yaratmaq üçün, eləcə də ali təhsilli tələbələr üçün pulsuz etmək üçün və o zaman aktual idi bəzi məsələlərdə, indi də aktual qalır. Yığılmış, vətəndaşların yığılmış bank borclarını silmək üçün bir qanun layihələri hazırladı. Bizim konstitusiyada nəzərdə tutulub ki, 40 min seçicinin imzası ilə qanun layihəsi Milli Məclisə təqdim oluna bilər. Yəni 40 min seçici bir qanunverici qanun təşəbbüskarı ola bilər. Yəni belə bir hüququ var onun. Mən bunu doğru saymıram yeri gəlmişkən. Burada bir hüquqşünas kimi deyirəm bunu. Bax, mənə ki, o hüquq mənə də verilib, mən də vətəndaş kimi. O 40 mindən biri ola bilərəm. Acaba mən bunu doğru saymıram, bu uzun məsələdir, bunu sonra danışaram. Və biz real partiyası olaraq 40 min imza yığdıq və Milli Məclisə o qanun layihələrini göndərdik. Bizə rədd cavabı gəldi, daha doğrusu cavab verdilər ki, sizin təşəbbüsünüzə baxdınız, baxdıq, amma qanunvericiliyə uyğun təqdim olunmuyub bu layihələr. Halbuki, məsələn, Konstitusiyada yazılsa da, o imzaların necə yığılması qanunla imzalanmır. Elə bir qanun hələ ki yox idi. 2009-cu ildə bu yana elə bir qanun yox idi. Amma biz real partiyası olaraq girişdik bu işə, təklif etdiyimiz qanun layihəsi keçməsə də, nəhayət o qanunu qəbul edilər. O qanun arzuladığımız kimi yazılmadı, bu ayrı məsələ. Amma nəhayət ki, biz göstərdik ki, vətəndaş təşəbbüsü hakimiyyəti işə gətirə, onu işə sala bilər. Biz böyük bir iş görmədik belə baxanda. Təklifimiz keçmədi. Amma bizim yığdığımız 40 min imzanın hesabına hökumət, demirəm, məcbur oldu. Amma bəlkə də vaxt ilə hazırlayıb sonra unutduğunu elədi.
10 il keçəndən sonra onu qəbul edir. Onu biz elədik. Və bizə imza verən vətəndaşlara biz buna görə minnətdarıq. İndi düşünün, o 40 min imza əslində bir deputat deməkdir. 40 min imza yığmaq asan iş deyil. Amma əgər siz özünüzə bir deputat seçsəniz, həqiqətən seçsəniz və o deputat həqiqətən sizin olsa, sizə bir 40 min vətəndaş olaraq toparlanıb, qapı-qapı gəzib imza yığmağa ehtiyacınız olmayacaq. Siz bir kərə bir o deputatınızı ya zəng edəcəksiniz, ya onun, o özü gələcəksiniz yanınıza, ya da ona məktubla o təklifi göndərəcəksiniz. Çeşitli yolları var. Siz bir deputatı o 40 min üçün çalışdıra bilərsiniz, onu işlədə bilərsiniz. Deyə bilərsiniz ki, bax, plan qanunun qəbulunu istəyir. Pensiyam olsun, təhsilim olsun, elm olsun, hər bir sahə, mülkiyyət olsun. Çünki o bir insan orada 40 min insanı təmsil edir. Bax, o 40 min insan o deputatın işə götürənidir əmək qanun rejim terminlərində desə. O deputat sizin üçün işləmir. Və mən istəyirəm ki, siz mənə səs verəsiniz. Çünki iddia edirəm ki, mən elə bir deputat ola biləcəm. Özümü bu işə hazır sayıram. Dairəni çox yaxşı bilirəm. Buradakı insanları qrup-qrup öyrənmişəm. Bəzilərini çoxdan bilirəm. Yəni, qruplaşdırmışam. Demografiyası, demografik göstərilərinə başlayaraq peşə göstəricilərinə qədər. İndi 50 olan məlumatlara da, təbii ki, haraya, hansı məlumatlara ilişim çıxışım varsa, onlardan istifadə edəmiş. Ərazini çox yaxşı tanıyam. Özüm də buradayım, deyim. Odur ki, mənə səs verməklə siz mənim ki, bir muzlu iş cəld edəcəksiniz. Və mən sizin üçün işləyəcəm. Niyə məhz mənə səs verməli olduğunuzu mən daha konkret mövzularla növbəti canlı yayınlarda sizə danışacağım. Bugün vaxtınızı çox almaq istəmirəm. Mən zətən düşünürəm ki, hər canlı yayın 20-30 dəqiqə ərzində olsun. Çünki mən daha öncəki canlı yayınlarını izləyəndə bilirlər ki, mən bir də görsən saat yarım danışıram. O ki, keçmiş müəllim keyfiyyətim itirməmişəm. Amma o daha geniş mövzulardır. Bu isə çox konkret bir söhbətlər olacaq. Mən istəyirəm ki, siz mənim problemlərə baxışımı biləsiniz. Hamısının da olmasa çox önəmli problemlərin həll yolunu necə gördüyümü biləsiniz. Və əmin ola bilərsiniz ki, mən seçilsəm, siz məni işə götürsəniz, məni parlamentə göndərsəniz, dediklərimi eləməyə çalışacağım. Bugünlük bu qədər diqqət ayırdım, baxdığınıza görə çox sağ olun. Mən heç vaxt öz səhifəmdə izləyicilərdən heç nə xahiş etməmişəm ki, paylaşın. Heç bir paylaşımıma da reklam qoymamışam. Qoymuram da, bu mən nəcə Facebook-dakı iştirakıma prinsipial yanaşmamdır. Amma bu seçkidir. Bunu mən özüm üçün xahiş etmirəm. Bunu seçicilər üçün deyirəm. Mümkünsə paylaşın. Paylaşın ki, mümkün qədər çox adam baxsın. Çünki hər adamın ola bilsin mənim səhifəmi girib oxuması gözləmək doğru deyil. Zatən mən seçki təşviqatı başlayanda da öz səhifəmin demografik göstəricilərinə baxdım. Səhifə işlədənlər bunu bilir, Facebook özü verir. Mənim izləyicilərimin 83%-ı 18-44 yaş arası olan insanlar. 44 yaşdan yuxarı başlayaraq izləyici sayı getdikcə azalır. 50 yaşdan yuxarı olaraq ümumiyyətcə 3% düşür və 60 yaşdan yuxarı isə ümumiyyətcə 1%-ın altına düşür. Belə seçicilərin sayı isə 44 yaşdan yuxarı olan seçicilər isə 54%. Hamı ilə şəxsən görüşmək, hər məhəllədə görüş keçirmək alınmır. Amma əlimizdə belə bir imkan varsa və sizin də mənə marağınız və sayğınız varsa, xahiş edirəm, paylaşın ki, başqaları da görə bilsin. Bugünlük bu qədər çox ümumi söhbət olduğuna görə üzrünüz sayın ola bilsin. Gözləntiniz ayrı idi. Amma mən bütün sualları yığmışam, qruplaşdırmışam. Bundan sonra da xahiş edirəm, sualları yazın. Mən hər gün saat 9-da canlı yayıma çıxacağım. Bundan sonraki söhbətlərimi artıq suallar üzərində qruplaşdırılmış cavablar halında verəcəm. Bir daha təşəkkür edirəm. Gecəniz xeyirə qalsın. Sabah qədər.